bu ümmətin hamısı Peyğəmbər sallallahu əleyhi və səlləmi sevməlidir. Özü necə sevməlidir? Bax, Ömər radiyallahu anh sevdiyi kimi. Hər kəsdən, hər şeydən çox. Çünki sənin bax bu dünya həyatındakı saadətin və ahirətdəki inşallah Allah bizlərə onlardan etsin saadətinin səbəbkarı Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Yəni sənin səbəbkarın odur. Sən onu necə də sevməyəsən, sən onu hər kəsdən, hər şeydən, hətta özündən belə çox sevməlisən. Və bu bizim üzərimizə olan vaciblərdən biridir.